Selamünaleyküm dostlar. Biz artık başlamışız oğul modunu oynamağa. Neyse sürətli bir şəkildə tez evləri soymağa başlayaq. İlk evimizlə başlayaq evləri soymağa. Başlayalım. Ev biraz böyükmüş. Neyse bizə görədir. Davam eləyək. Buradan bəzi əşyalar almaq lazımdır. Amma gərək oğurluq edəndə yəni görməyələr bizə. Otağa gizlənə tez yata otağına. Bundan bir az şeylər soyaq. Sandıq deyəsən o bir otaqdadır. Oyunu sürətləndirir ki geçsin bu herif. Buradan sürətlə qaçmalıyıq o bir otağa. Haydi işte bu qapının qırdıq var ya. Super əşyalar da aldıq super gedirik. İndi adam geçsin. Adamın tərəfi belə çönəndə biz də gedəcəyik mətbəxə. Mətbəx soymalı. İndi qaçaq biraz. Tamam da indi səssizdir. İndi burada bir dənə qız var. İndi o ruhu belə doymadan, ruhu belə eşitmədən evi soydu. İşte bu. Süper. Sonraki leveldə evi soymağa davam edirik dostlar. İş bir reklam çıxdı. Reklamı atlattıq dostlar. İndi davam edirik evi soymağa. Tez girək evə. Amma bu ev soymaq ki, diqqət işləyir. Həm də ki, ev soyanda gəlir biz yakalanmayaq. Yakalanmamaq lazımdır. Oyunu sürətləndirək, herif gəlsin. Ulan herif səni. Gəl. Gəl, gəl. Ay, buradan tez qaçaq. Ah, orada da qız var, görməsin bizi. Görsə var ya, o da dərsən polisə xəbər verəcək, o da döyəcək falan filan. Tez oradan, buradan isə belə ox işarəsi var. Bu nədir, buna basaq. Aha, gizlənim. Görməz də yəqin ki, biz düşük. Görməz. Kişi geçsin. Səfələ deyək, bir dəqiqə kişi gəlsin. Kişi gəldi. Tez qatma qarşı gələdi, amma olsun. Tez evdən qaçaq. Sürətli sürətli qaçdı, qaçdı. İşte bu, qaçdı. Sonraki levelə keçirik. Başlayaq sonraki levelimizi oynamağa. İndi bu adamın da ruhu eşitmədən bu evi soyacaq. Mütləq. Aha, biraz, burada biraz yavaş olaq. Adam, Allah, adam getdi deyiz. Oyunu sürətləndirdi ya, o baxma. Qapını açıq görsək. Qapı açıq qoydu, daha doğrusu qapı açıq gördü. İndi o qapı açıq görmüş üçün bütün evi soyacaq. Var ya evdə bir dənə belə şeyə qoyub, bıraxmayacaq. Doğum eləyək. Hər qapını açıq görürəm. Neyse sürətləndirək oyunu. Aha, o qar kəbin içində girir. Aha, buradan qaçmaq lazımdır. Tez görəcək bizi. Allah! Bastıq qaza, qaçdıq. Süper şəkildə o. Qaçmaq şeyimiz bitdi. Gəzə-gəzə də olsa çıxdıq evlə. Sürətli şəkildə davam edirik dostlar. Next level. Yəni davam. Yenə reklam gəlir. Bir dəqiqə atlata bizi bu reklamı. Ev soymaq işlərinə davam edirik dostlar. Yəni buradan girik. Birinci qapını tez açıq. Səhv elək. Adam gördü qapını açıq. Nə geçsin. Və işte bu, evin içini girdik. İndi hazırsızsa dostlar, evin əsas qalan tərəflərini soyacaq. Onu bəs sürətləndirək, burada bir nəfər var, gəlsin tez. Aha, arvadıyım ki, qoca şaftar. Nəyəsə, qoca şaftar görməsin bizi, moruk. Moruk herif ya. Görməsin bizi, biz də bu evi sürətli bir şəkildə neyiniyək? Bu evi başlarını xalqlarını soyaq. Ufları belə qoymayacaq, var ya, eşitləyəcək. Elə soyacaq ki, və qaçmaq vaxtıdır. Sürətli qaçaq, sürətli, sürətli, sürətli və bu qapını açıq tez. Açıb qaçaq o bir mətbaxın qapısından çıxaq. Qəşək bildi işlədir, var ya. Hüseyin də qaçaq buna. İşin başı tamam qarşı o tərəfdə. Və qarşıdır. İşte bu. Bu level ilə də biz başarı ilə tamamladıq. Super.
Şimdi bir tane de ev var imiş bunu soya. Gördüğünüz gibi doktor süper ev sorunlarımıza devam edilik. Burada bir kadın var imiş. Kadın olası herif geçsin de. Bizi görmesin. Biz bir önce de açar alayız. En esas açar olacak. Ha, orada defter var imiş onu da Allah. Bu kız geçsin. Suretten de oynayayım. Kızın arkasından sürekli geçiyor. Ben en iyi defter alacak elimde. Defter de oldu. Var ya. Bu da dayana o da geçsin. İyi, o geçti. Allah bakma. Sandığı aldım ve buradan istediğimiz gibi gideyim. Yine görsen Allah. Görsen Allah. Kızı çatladı. Yani tutabilmez. Gördü bizi son anda ama neyledi kaçtı. Evi tamam soyduk bitirdik. Arabat gidiyorsan. Yine reklam oldu bir de dostlar. Bir tane daha ev soyduk dostlar. Bu ev inşallah çok bir sertim olmaz. Bir nefer gelir. Diyesin. Vallahi evin esas tarafları değil ama yine de kırıkları da evin bildiğiniz. Neyse bu evde soyakla süper olsun. Bak bunu açık gördü hayvan. Ortayı lan. Unutur az kalsın. Unuturduk daha doğrusu. Unutmamalı da böyle şeyler aslında ama neyse. Unuturduk da neyin yerde. Neyse bu evin parıltılarını almışsın azıcık. Şahsı fugaranın içinde kalacak ev. Şahsı fugar olacaklar burada. Beş paralar olmayacak. Ama burada birinci izlemek için yeri var hemen çiçeğim. Biz burada ninja olarak ninja. Ninja olduk ve oyunu sürətləndirməkdən başqa çarəmiz qalmır lan. Lan polis biraz sürət olsa nə olar? Sən ninə kimi yavaşdır var. Sandığı soydu indi qaçsaq evdən. Qaçsaq ev. Var ya elə qaçacaq ki bu evdən. Super. Qaçaq evdən neysə. Qaçaq. Neysə. Kapını açıp görsün de orada oyalansın. Ha, şimdi devam edelim. Sürətləndirək. İndi buradan basaq tokadı qaçaq. Süper, her şey tamamlamış. Maşallah bizə. Perfekt. Bu ev de soyaqda lazımlı. Ev soymaq işləri lazımlı işlər. Çünki biz iş adamıyıq. Yəni bu evlərdən bəzi vergilər almalıyıq ki bu evin kralı falan. O ita bak lan. Ya havlu için sahilde geleceğim yanına. Neyse devam edelim dostlar. Aha, burada dikkat olaq. Otağa girse bize bəzi bəst. Yani bize otağa girmek belə bəstdir. Otağa girdiğimi Allah her şey bizi var ya soyacaq her şey. Öyle soyacaq şey. Adamın ruhu durmadı var ya. Lan onda ruh mu var ki duysun? Tıpırma onun ruhuna var ya. Evde süper şekilde soyduk dostlar. Of be yenem reklam, yenem reklam. Anam her gün reklam olmalıdır ya. Hazırsa dostlar bir tane daha ev soyup bir tane daha ev soyacak yani. Şimdi işte biz diyoruz. Tez iti çekiyoruz. Burada laboratuvar için bir yer var. İti bura həbs edilməli. Qapını açaq ki, iti gəlsin. İti yerinə arvadı gətirdik var ya. İti, it, gəl. Ulan, var ya. Zamanı hızlandı lan. Bu vaxtı daha doğrusu. Dedektivə niyə bir şey eləmir, bizi görən kimi döyür var. Bak, onu başa düşmək var ya. Sürətləndirək oyunu. Arvadı rədd oldu, getdi. Evi soyaq, tez, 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 tez. Qarba tamam geçsin. Tez qaçaq buradan. Qaç, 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 qaç. İşdə bu qaçdı. Qapını örtməyək ki, bu it var ya bu it. Bu bizə mani olan it gəlsin yanımıza. İndi iti bura həbs edib bunu qaçmalı. Və işdə bu it qaldı içəridə. Arvad bizi görməsin var ya it. Lan arvadın bir arvad rədd olan. Arvad da rədd elədi zamanı sürətləndirə indi. Arvat getdik, qaçsaq mı olar? Arvat bizi fakir eləməsin. Bütün hər şey soyaq arvadı.
Hadi var vardı müfris kaldı. Müfris yedi. Ha burada bir tane cizden mehtun yeri var imiş. Onda tez arvaht gelip var. Arvaht gelip bizi görseydi var ya. Neyse tez olur. Burada çektik. Arvaht bizi görmür var ya. Çeririz bir arvahtın karşı karşıya. Ev tam soyadı var ya. Bütün her şeyi almasam bunu da geçeceğiz deydi. Harbiden her şeyi alalım bu sefer. Ev tamam soyacağım, bitireceğim. Var ya görmüştü var ya. Arvadın tam burnundaydı. Aha, cehdret doldu. İndi bir yani buradan bunun çıkmak kalır. Neyse, devam edelim dostlar. Aha, oğlum sizi görmemeldi. Arvad da görmemeldi. Buradan açardı Allah, ne olur ne olmaz. Oğlum gelse bakar. İşte bu artık evden kaçış biletimiz de oldu. Nasıl da kaçabilir değil mi? Yine de buradan kaçalım. Artık dostlar gördüğünüz gibi evden kaçırız. İşte bu. Süper bir şekilde ev kaçtı. Ben bütün her şeye daldım evden. Ah be, yine reklam, yine reklam. Reklam olmasa olmur mu ya? Reklam da oynuyoruz bari. Neyse dostlar. Kısa. Gördüğünüz gibi dostlar bu cinde bir neçə dənə ev soyduq. Yeni bir oğru modu. Əgər bu videoya like və abunələr gələrsə, onda bu oğru modu davam edər. Sağ olun dostlar. Bye bye.